Salam mülküm aziz izleyiciler, aziz Azərbaycan xalqı. Azərbaycan xalqı, mən özüm Əhməzadə İsmail Cunuşdoğlu, Qarabağ qazısıyım, 2-ci qrup Qarabağ 50-yəm. Mən ev növbəsinə yazılmışam ev növbəsinə. Mən hal-hazırda kirayə qalıram. 12-13 ildir ki, mən kirayə qalıram. Evim yoxdur, bir vaqonun içində qalıram. Balaca 3-3-ə bir otaqdır. Mən gəlirəm Xətayran İcra Hakimiyyətinə. Xətayran İcra Hakimiyyətindən ev növbəsi üçün mənə alınmasını istəyirəm, alınmasını xahiş elədim. Bir dəfə verdim, imtina gəldi, dedi ev düşmür. İkinci dəfə verdim, yenə qəti şəkildə imtina verdi, dedi sənə ev düşmür. Səbəbini soruşdum, nəyə görə ev düşmür? Mən Bakı qeydiyyatıyam. Artıq 2 ildir ki, mən Bakı qeydiyyatıyam olmağına. Adıma nə torpaq yox, ev yox, maşın yox, ümumiyyətlə mənim adıma heç bir şey yoxdur. Adım tərtəmizdir və ona baxmayaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev də tapşırığında belə tapşırmış ki, şəhid ailəsi və qaziləri növbədən kənar ev növbəsinə götürün və buna məhəl qoymayaraq Xətayran İcra Hakimiyyəti məni ev növbəsinə götürmür, imtina verir, ikinci səfərdir, vermişəm qəti şəkildə imtina verir, deyir, get, əlin hara çatır, hara bilirsən, get şikayət elə. Mən səni ev növbəsinə götürmürəm. Tək mən deyiləm, mənə kimi bir 2-3 dənə də qazi var, onlar da götürmür. Mən həqiqətən bezmişəm, andol Allaha bezmişəm ki, belə, ya mən Xətayran İcra Hakimiyyətinin qarşısında özümü yandıracam, buna qarşı daha... Həqiqətən dözmək olmur, ya da prezident aparaturasının qarşısında özümü yandıracaq. Media qurumlarına xahiş edirəm, bu videomu götürsün, hər kəs paylaşsın. Çox xahiş edirəm, and ol Allaha, Quran haqqı özümü yandıracaq. Bax, deyirəm, nindən xəbərdarı qırırım, Xətayran İcra Hakimiyyəti, Allaha and olsun, iki əlim sənin yaxanındadır, bax, sənə deyirəm. Tək özümü yandırmayacaq, ama səni də özüm qarşıq yandıracaq, bax, deyirəm. Özümü yandıras, deyirəm. Səni də qucaqlayıb bezini ikimizin də üstünə töküb ikimizdə. Ya sənin bıçağı soğuk dəyinə, səni də öldürəcəm, özümü də öldürəcəm. Ya da bezini töküb ikimizdə öldürəcəm, bax sənə deyirəm. Ya da prezident aparaturasının qarşısında, anlar Allah, cənab prezidentlə görüşməyincənə qədər orada axı şey istəyəcəm. Bezini töküb özümü yandıracam, bax deyirəm.